Rəşadətli Azərbaycan ordusu işğalda olan torpaqlarımızı qətiyyətlə düşməndən təmizləməyə davam edir. Ordumuz daha 4 rayonun 14 kəndini işğaldan azad edib. Bunlar Zəngilan rayonunun 1-ci Ağalı, 2-ci Ağalı, 3-cü Ağalı, Zərnəli kəndləridir. Füzulinin Mandılı, Cəbrayılın Qazanzəmi, Xanağabulaq, Süllü, Quşçular, Qarağat kəndləri, Qubadlının Qiyaslı, Ədilcə, Qılıcan kəndləridir. Bu barədə Prezident İlham Əliyev özünün Twitter hesabında məlumat paylaşıb. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır.